Salam, hər vaxtınız xeyir olsun xanımlar. Bugün mətbəximdə çox sadə bir yemək hazırlayıram və hazırlama qaydasını sizlərlə bölüşürəm. Yeməyimizi hazırlamaq üçün 2 ərzaqdan istifadə edirəm. Qıyma və kartof. Əvvəlcə kartofu təmizləmişəm və orta qalınlıqda doğrayıram. Doğradıqdan sonra tavaya yağ əlavə edib qızmağa qoyuram. Yağ tam isindikdən sonra kartofları tavaya əlavə edirəm və bir qədər qarışdırıram. İndi isə üzərinə qıymanı əlavə edirəm və qarışdırıram. Ətlə kartofu bir müddət qarışdıra-qarışdıra qovururam. Gördüyünüz kimi ət tam xırdalanır və kartofu qarışır. Qazın xodunu da normal xodda qoymuşam, yəni çox az olmaz. Kartof və ət qızarmalıdır. Beləcə qarışdıra-qarışdıra kartof və əti birlikdə qovururam. Ətlə kartof birlikdə qızardıqdan sonra üzərinə duz və isti yoğurt əlavə edirəm. Daha sonra qapağını bağlayıb 1-10-15 dəqiqə vamotda yumşalmağını gözləyirəm. Çox gözəl dadlı bir yemək alınır. Qeyd edim ki, uşaqların sevimli yeməyidir. Ət sevməyən uşaqlara beləcə əti də sevdirmiş oluruq. Artıq yeməyimiz hazırdır. Hazırlayan hər kəsə xoş olsun. Sonda kanalıma yenicə qoşulan izləyicilərimi salamlayıram. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.